gördük, hamınızı həftənin ikinci günüdür. Bugün Könülgülün evində qonağıq. Dünən heç nəyi bəyənməyən Könül görək bugün ev yiyəsi kimi özünü necə aparacaq. Özü demişkən, iradlara açıq olacaq, yoxsa qapalı, bunu birazdan biləcək, qalxırıq Könülgülə. Deyirəm, yaxşı ki, mənim klostrofobiyam yoxdur, yoxsa heç cürə Könülgülə qalxa bilməyəcəkdim. Könülgül, bax, belə bir hündür binada yaşayırlar. İndi yaxınlaşıram qapılarına, qapını döyürəm. Salam, necəsən? Hoş gəlmişsiniz. Çox sağ ol, hazırsan, hələ marketə gedəcəyim. Hazıram. Onda geyin, üst geyimim falan var. Aha, geyinim gəlmir. Geyin gedək, marketə sonra gəlb söhbət edəyərik. Tamam. Gözləyirəm. Bayaq ürəyimdə qaldı. Mən bəyənmədim. Mən daha gözəl bir şey gözdürdüm Könül xanımı, çünki Könül xanım... Çeşit çoxdur, ümit varam bugün ac qalmarıq. Pisdir, çirkindir deməmişim. İncimin, ona mən bunu yemeyeceğim. Mən xoşuma gəlmədim. Qonaq üçün hazırlanacaq sup deyil. Acam, ac gəlmişəm ki, yeməklərin dadına baxıb da qiymət verə bilim. Hamın qabı, bax, necə çirkin görsən. Baxdım, getdi. Dörd dənə şey yazıb, onun üçün siyahı tutub. Yəni, o dörd dənəni yadında saxlaya bilmirim. Mən artıq şübhə yarandım məndə ki, bu yeməyə bişirəndə ardıcılığı yadında saxlaya biləcək yoxsa yox. Ha, suxarik. Başqa nə var idi? Budumuz var. Aha, bəli. 7-8 dənə, 8 dənə budu olsun, 10 dənə qanad olsun. Ha, bitti. Göyərsiniz, orada adam yox idi, vurmamış. Bazarlığı elədik. Siyahı da az şeydi, amma biraz artıq şeylər amca. Yəni yaddaşında saxladıqlarım da var idi. Menyumuz nədir bugün? Bugün menyumuz makaron supu, toyuqla karsof qızartması, bir də puding. Az rahatlara qaçmış alın. Puding də hazır alınma, hə? Südə qatırsan. Yəqin ki, o balıqdan kəsəcəklər onu. Gülmək olmaz. Onda nədən başlayırsan birinci? Supdan başlayayım. Ha, sən başla, yavaş-yavaş, biraz da söhbət edək. Qızındır. Aha, qızım. Allah saxlasın. Gəl, Nur, gəl. Gəl, gəl, bura, gəl, bura, gəl, bura. Səndən başla. Mama dadlı yemək pişirir. Ha, xoşdursan mamam pişirdiyi yeməkləri. Nə pişirir ən yaxşı? Ən dadlı nə pişirir? Kartoşka toyuğu yaxşı pişirir. Ha, qızım bəyənibsə kartuşka toyuğu, bugün o iştirakçılar da bəyənirlər yəqin. 13 dəqiqən gedib vaxtından, hələ bir yeməyin üstündə dayanmışsan. Uğurlar, bir daha. Mənə daha çətin gələn supdur, məncə obrisilər daha rahat olacaq mənə. Görək, arada gəlib baxacam, operatorlarımızı çəkir, neynəsən. Ona görə də yəni gözümüz üzərində. Uğurlar. Mən bəyənmədim. Mən daha gözəl bir şey gözdürdüm Könül xanımı, çünki Könül xanım... Çeşit çoxdur, ümit varam bugün ac qalmarıq. Pisdir, çirkindir deməmişim. İncimin, amma mən bunu yemeyeceğim. Mən xoşuma gəlmədim. Qonaq üçün hazırlanacaq sup deyil. Acam, ac gəlmişəm ki, yeməklərin dadına baxıb da qiymət verə bilim. Hamın qabı, bax, necə çirkin görsən. Qurtalanırsan, sən 3 dəqiqə sən masanı da hazırlamalısan, əynivi də dəyişməlisən. Yəni, əynivi dəyişməyə bilərsən, əgər istəyirsən sən. Mən 3 dəqiqə
dəqiqəm az idi. Az qaldı hələ bir. Yox, az qalmadı. Hələ o 3 dəqiqə bu sənin marketdən qalan 6 dəqiqənin 3 dəqiqəsidir. Ya əgər marketdən zapasın qalmasaydı, sənin vaxtın çoxdan bitmişdi. 2 dəqiqə. 2 dəqiqə nə tez oldu? Sən dəqiqəni nə bilirsən? Dəqiqə saat deyil, dəqiqədir. Son 1 dəqiqə. Çəkil, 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 çəkil. Aha, bal. Bu hələ əlavə şeylərdir. Yəni məzələr belə deyək. Çiğ köftə, balıq. Könül 30 saniyə. Bitdi? Heç nə qalmadı? Sən daha bəzəklidir düşünürsən? Çeşid çoxdur. Çeşid çoxdur. Aha. Bitdi hər şey. Salfet qoymamısan, duz istiot qoymamısan. Tez, tez neçə saniyə qaldı? 15 saniyə duz istiot. Duzsuz yesinlər daha onda. 7 6 5 Həni dəyişə bilmədin. 3 Heç nə. 2 1 Stop. Əsas masanı düzdüm. Çatdırdın. Hər şey var. Çəngəl, bıçaq, içkilər, məzələr. Masanı çatdırdın. Masan hazırdır. İndi bəyənəcəklər, bəyənməyəcəklər o artıq onların işidir. Ənvi dəyişməyə çatdırmadın. Hətta qolaq qoyanda yaxılı bir bax belə biz. Deyib yox, əsas odur ki, yaxşı bal ala bilim. Verilişimizi izləyənlər baxırlar ki, bəzən yeməkləri bəyənmirəm, ağız büzürəm, xaldan kəsirəm və haqlı olaraq düşünürlər ki, görəsən Xəyalə özü yeməyi bişirə bilirmi ki, heç kimin yeməyini də bəyənmir. Bəli, bişirə bilirəm və nə yalan deyim, özümə əminəm. Əmin olmağımın bir sirri də var, istəyirəm o sirri sizlə bölüşüm. Sınaqdan keçmiş, dadı, keyfiyyəti və faydaları ilə təsdiqlənmiş Golden Crown kərə yağları. Aşrafi düyülərindən istifadə edəcəksiniz də yəqin ki, bugün o özəlliyini onu deyim ki, aşrafi düyülərini hazırlamaq çox da yəni çətin bir şey deyil. Alırsınız, islağa qoyursunuz biraz, sonra bişirib dəmə qoyursunuz. Dəm alanda da bitişmir, yapışmır, dəndən qalır, yəni bişirənin üzünü ağ edir belə deyək. Həm də tərkibində xolesterin yoxdur deyə nə olur? Mədədə narahatçılıq yaratmır, toxluq hissi verir, tez-tez acımırsınız. Bu da kökəlməyinizə səbəb olur. Aşrafi düyüləri xanımların seçimi. Xoş gördük hamınızı. Sizi yenidən görməyimə şadam. Eviyyəs də şaddı mı? Bəli, şadam. Xoş gəlmişsiniz. Mənim gözəl qonaqlarım. Qarşılamağı yaxşı eləyim də. Hə, əlbəttə ki. Çünki nəzərə alacaqlar. Narahat deyilsiniz? Rahatdır, hər şey yaxşıdır? Yox, rahatdır, çox rahatdır. Əla. Bəyəndiniz qarşılamağını, yoxsa biraz bizə elə gəldi ki, sanki... Qabaqdan gəlmiş deyir. Yox, biraz kinayəli deyir yoxsa? Yox, kinayəli demədim. Doğrudan? Təbii ki. Amma süfrək çox qəşək görünür. Doğrudan. Bəyəndiniz. Süfrəni bir-birimizin sözünün üstünə çıxmadan, elə fidandan başlayaq. Fidan, süfrə necədir? Süfrə bəzəyi, quruluşu, düzülüşü, nə bilim, çeşidlər? Sadə, çox qəşəng. Sadədir, qəşəngdir. Bir dənə o çörək qabı heç masaya uymur rəng olaraq. Amma yəni, deyirsən, sadədir, gözəldir, hə? Amma dünən Cəmilənin masasına sadədir, bəyənmədim dedin. Bugün amma sadədir, gözəldir. Nəyi gözəldir, nəyi bəyəndiniz? Maraqlı deyil. Yox, həqiqətən bir dənə cavab edən, sadəliyi bəyənənsizsə, niyə Cəmilənin sadə masasını bəyənmədin? Yox, sadəliyi gözəlliyidirsə, onda onu da bəyənərdin ki, sadəliyi gözəlliyidir. Niyə eyni sadəliyə ayrı-ayrı qiymət? Niyə elə bir düşüncə yaranır ki, biz Cəmilə xanımla nəsəb elə? Yox, elə düşüncə deyil. Həqiqətən dünən dedin ki, masa çox sadədir. Məncə çeşid də azdır demək. Çeşidlərdən də başqa yox, rənglər var. O rənglər bir o qədər daha doğrusu bu gözümü yormur. Ağdır. Onun masasının rəngləri də 5 tonlar idi. Zövqlər müxtəlifdir. Mənim üçün bu masa daha uyğun gəldi. Cəmilə. Daha xoş gəldi. Mən bəyənmədim. Mən daha gözəl bir şey gözdürdüm Könül xanım. Çünki Könül xanım elə bir... Bəyənməmişdi masanı. Hə, elə bu ağda hava yaratmışdı ki. Sadədir, çeşid azdır. Mən düşünürdüm ki... Pisdir, çirkindir deməmişdim. Bəyənmədiniz, amma hətta mən... Şeylərin altını belə bəyənmişdim. Demişdim, zarfıda demişdim ki, verərsiniz, apararam. Amma vermədi Cəmilə. Vermədi. Çünki incidim sizdən. Çünki mən çox çalışdım ki, mənim dekorum yaxşı olsun sadə və gözəl görünsün. Mən sizdən gözəl bir dekor gözdürdüm. Mən də belə süfrə eləyə bilərdim, amma özüm elə eləmədim.
Mən sizdən düşündüm ki, burada bir çiçəklər olacaq, bir şamlar olacaq. Nəsə bir fərqli bir dekor gözlərdim sizdən Kövə xanım. Çünki sizi mən tanıyıram. Yəni belə geyiminiz falan gördüm də düşündüm ki, belə geyimin də deyim ki, geyimini yəni dəyişməyə vaxtı qalmadı. Yemək bişirdiyi, mağazaya getdiyi geyimlə də yəni nəfərə oturmalı oldum. Çünki süfrəmdəki 3 dəqiqə vaxtım qalmış. Çox qəşəng şıq geyinmişdi. Məsələn, mən çox şıq geyinmişdim. Mən düşündüm ki, siz məsələn çox şıq bir şey eləyəcəksiniz. Yəni sizdə daha şıq çox bir şey kimi yemək çeşidinə üstünlük verdim. Hə, mən amma sizdən çox şıq bir masa götürdüm. Sonra bilirsiniz ki, çəngəl bıçağın yerini, qaşığın yerini səhv qoymusuz, düzgün qoymamısınız. Orada da baxın, tamamilə yanlışdı. Çörək qabınız da heç uymadı bura. Məsələn, adə sadə tabaq, yəni qabda belə qoysaz yenə yaxşı görsənərdi, nəinki o çörək qabında. Adi sadə belə uzun bir qabda belə qoysaz, ağır indi, yenə yaxşı görünür. Mətbəx çörək qabısında çörəyi qonaq süfrəsinə qoyun. Yəni onda yoxdursa, məsəl üçün, çörək qabı, məcbur deyil, sadə bir şüşə qabda ya adi belə bir uzun bir boş qabda da qoysaz, yenə yaxşı görünür. Xanım kimi əsəbləşməyəcəm, sərt iradlar bildirməyəcəm, reaksiyalar verməyəcəm. Könül xanım bugün tamamilə hazırlıqlıdır. Çox hazırlıq. Cəmilə qısa, sənin masan yaxşıydı, yoxsa İncimin, şəxsən mənə elə gəlir ki, mənim masam daha qəşəngdir. Çünki bunu mən özüm də ala bilərdim marketdən və qoya bilərdim süfrəyə. Kəş alardınız, qoyardınız. Köşkü bilsəydim, mən Könül, sənin masan gözəldi, yoxsa dekoruna masası. Görə Cəmilənin masası dekorluydu. Çeşidə görə mənim masam daha qəşəngdir. Mərdan, masa necədir? Masa yaxşıdır. Dekor baxımından Cəmilə xanımın masasını daha çox bəyənmişdim. Amma donanım baxımından Gönül xanımın masası daha zəngin, daha yaxşı görünür. Çeşid çoxdur. Ümid varam, bugün ac qalmarıq. Bugün Könülün menüsünda vərməşil şorbası. Sup. Şorba deyəndə daha belə şey görünür də, sambalı görünür. Sup. Hazırladığı yeməyin artıq dəyərini bilir deyənə Könül xanım. Ona görə sup deyir. Sütlə şorba eyni şeymiş də, mən sizə daha yüngül olsun deyə dedim. İkinci kartof və toyuq qızartması və puding. Birinci nədən başlayırıq Könül? Subdan başlayıq. Gətir. Siz demiş şorbadan. Şorbanı şorbada gətir. Kimin ayağı? Dünən aş, plov, bugün sup, şorba. Bu nədir qalmış yeməklərin ikili adlarında? Xanımlar, menyu sizə necə asan gəldi, yoxsa yəni zəngin menyu seçib. Şorba, kartof toyuq qızartması, puding. Çox asandı. Onu mən də seçə bilərdim, mən seçmədim onu. O da o məndə ən yaxşı alınandı. Bilsəydim elə onu götürərdim. Çox rahat bir şeydir yəni. Hansı? Kartofla toyuq qızartdım. Hə, nə var orada? Biraz daha çətin bir şey keçərdi də. Çıxartma plov kimi. Yəni ən azından da bacar nəsə əlindən gələni eləyərdi. Mərdan, menyu? Menyu tək taxıldığım nöqtə şey oldu ki, puding hazır alınıb. Hə, hazır alınıb, suda qatmış. O biraz məncə yaxşı deyil, çünki çox asanda qaçır. Cəmilə xanım yəni keks hazırlamışdı, bu hazır alınıb pişirilmiş şey deyildi, siz sıfırdan hazırlamışdınız da bu düzün. Puding biraz mənə şey gəldi, yəni basit gəldi. Obislər bir şey deyə bilmərəm. Fidan, nə deyəcəksən? Əslində bayaq mən fikrimi bildirmədim tam şəkildə. Çünki Cəmilə xanım məndən qabaq fikrini bildirdi. Çünki masada çəngəl bıçağın yeri səhvdir. Cəmilə xanım artıq düzəliş elədi. Göstərmiş oldu ki, nədirsə. Sadəcə bu dekor üçündürsə, yəni zənginlik üçündürsə, yaxşıdır. Ancaq Könül xanımın əl məharətinə gəldikdə, yəni öz bacarığı ilə etdiklərinə nəzər salsa, onun dilinə sup deyirəm, yəni şorba. Makaron şorbası, biz bunu evdə, ev şəraitində körpə uşaqlar üçün eləyirik. Yəni bunu qonaqlar üçün, xüsusi bir qonaqlar üçün hər halda təqdimat eləmirik. Özünüz də çox gözəl bilirsiniz. Ona görə bu ilk növbədə çox asan gəldi. Qonağı şorba ilə qarşılama. Şorba ilə yox, makaron şorbası ilə qarşılama. Yəni qaymaqlı tərəvəzi şorba ilə qarşılamaq olar. Olardı. Yaxşı olsaydı. Sadəcə məndə istədiyim kimi alınmadı. Mən düşündüyüm kimi alınmadı. Yoxsa o mən düşündüyüm kimi olsaydı, çox şıq idi və çox da ləzzətli bir şorbadır. Cəmilə xanım artıq özü görsüz etiraf eləyir. Makaron şorbası o deyil yəni. Makaron şorbası o deyil, ola bilər. Amma
Gördünüz yəqin ki, mən yemədim. Buyur, otur. Hələ dadına baxmırıq. Hələ birinci təqdim olundu, təqdimatı, görünüşü, yəni şorbanın suyu hamı birinci olsun. Hə, makaron çox tökmüşəm. Hətta işdə də uşaqlar gördü, qaba tökdüm ki, mənim əlim ayarı yoxdur da. Qoy az töküb, suyunu çəkməsin, amma tutuzdura bilmədim. Sıra bilmeyen müğənnilər ki. Özü etiraf eləsin, yüngül olsun. Amma nə qədər etiraf eləsə də biz iradlarımızı bildirəcəyik. Təbii ki, qonaqsız, yəni buyur, verilişdir, iradlarınızı bildirə bilərsən. Yəni, mən sərt reaksiya verməyəcəm, yəni. Hələ ki. Siz deyiniz ki, üzmə deyin. Biz, siz gəlməmişdən qabaq, mən artıq fikrimi bildirdim ki, bağça iyi gəlir. Amma bilirik ki, bağça iyi gəlir. Mən dedim, ona görə dedim, axı, sup. Çox yağlıdır. Mənim çorbamdan da daha çox yağlıdır, yəni incimin, amma mən bunu yemeyeceğim. Mən xoşuma gəlmədi, incimin. Yemeyin. Cəmilə, dünən sən şirdiyə çorbanı yemeyə bilər, deyə yemirsən. Yox, yağlıdır, yağlıdır. Üzündən yağı yığıb yemək olar, yəni yağlılıqsa problem. Yağlıdır, görüntüsü mən istədiyim kimi deyil. Bu makaronlar incə olmalıydı, xırda olmalıydı, şeylər xırda-xırda doğranmalıydı, kartoflar. Nədən? Normalde sadece makaronlar balaca olsaydı yaxşı olardı. Bir de kartoflar. Yani içindeki ərzaqlar büyük oran. Yani. Yağın rahat eləmədi. Biraz elədi düzün düz ama. Yani, yani, Cəmilə xanım da... Yağı çok değil. Sadece kök da var deyə. Yok, yağlar üstünde var. Yağlar, var. Şeyleri var. Onları, başka. Yağların necə deyirlər o hissələri görünür də. Yox, yəni görünüşcə ən azından yemək olur. Yəni düşünürsən, sən şorbandan görünüşcə daha pisdir, yoxsa? Qəşəng deyil, mən bəyənmədim. Yəni ki, qonaq ən azı normal reaksiya verir. Əgər Cəmilə xanım üçün də çox bərbatsa, deməli Cəmilə xanım eləmək bəkliyimi bugün mənə edir. Yox, yox, yəti sürətdə. Heç bir əlaqası yoxdur, heç bir. Dadına baxdınız, şorbanın, supun. Mən pendirlə xiyar yedim. Çox dadlıydı pendir. Çox bəyəndim. Dadına da baxmadın. Yox, amma pendirin çox xoşuma gəldi. Çox əladı pendir. Çox sağ olun. Muş olsun. Fidan. Yemişəm, Könül xan. Bəli. Çünki işarəyə qədər qoymuşdum. Xeyli də yemişsiniz. İşarəliyi hətta. Kim nə qədər yediyini bilsin. Deyirəm də, həqiqətən çox ağlıyorsunuz. Yox, deyə bilməyəcəm, pisdir. Yəni, yaxşıydı, normal idi, yeyə bildim. Onun sadə bir supdur da, yəni, qonaq üçün hazırlanacaq sup deyil. Acam, ac gəlmişəm ki, yeməklərin dadına baxıb da qiymət verə bilim düzgün şəkildə. Ən azı dadı sıqı qani etdi ki, yarısından. Yəni, yəni. Dünənkindən sonra, ya bu... Yiyiləsidir. Yiyiləsidir. Düzdür, yağlı olub yenə. Bəlkə də bu mənim damaq zövqünlə əlaqəli bir şeydir. Çünki çox yağlı yeməkləri sevmirəm. Amma dünənkindən yaxşı edəyəm. Mən şit gəldi. Sizə şit gəlmədi. Duzu azdır. Duzu az idi əvdə. Onu demək istəyir. Duzu azdır, yağı çoxdur, makaronlar və makaron sosu kimi. Elə yemək olar. Məncə də evdə qrip olmuşsan, bir istə sop içim, tərliyim kimi bir şey. Amma yəni qonaq üçün görüntü olaraq qarşısına çıxarılacaq sop deyil, mənim də fikrimcə. Amma dadına baxılacaq qədər. Dadına baxılacaq qədər, aha, yəni mən Cəmilənin bir şey deyir, şorbanın heç dadına belə baxa bilmədim. Və düşünürəm ki, eyni şeyi Cəmilə bugün burada qəsdən edir. Gətirəm. Niyə qərəzdir olun ki? Onun dadına baxa bilirsə, bir nəfər baxmırsa, bu qərəzdir.
Növbəti sürətdə. Niyə qərəzliyi olsun, ə? Mənim zövqüm başqadır. Mənim geyindiyim kimi 4 nəfər də eyni geyinə bilməz ki. Bəlkə mənim zövqümü bəyənmişsiniz. Bu geyim deyil, bu 4 nəfərə də eyni geyim təqdim etsək, təbii ki, burada heç birimizin fikri üst-üstə düşməyəcək. Yəni, bəlkə sizin hazır pudinginiz çox dadlı olacaq. Hazır puding deyil, südə qatmışam, qarışdırmışam mən. Hazır puding deməyindən artıq... Bəlkə çox dadlı oldu. Cəmilə, sənin bəlkə pudingin yaxşı olacaqdı demək. Sənin hazır pudingin deməyində fərq var yox, yəni. Yox, qəti sürətdən. Sizin arasında çox böyük fərq var, yox? Yox, qəti sürətdən. Hazırdır da, hazır pudingdir da. Bunun adı hazır pudingdir. Onu da bəyənməyəcək. Belə başa düşdük ki, Cəmilə xanım pudingi də bəyənməyəcək. Pudingə isə hələ çox var. Biz kartofuna, tohumlu kartofu təqdim edirik. Görünüş, təqdimat, sunum falan. Soğan göyərti biraz səpirmək olardı. Eləmək olardı, bəli. Amma eləmədim ki, sonra deyəcəksiniz ki, mən göyərtini yemirəm, soğanını yemirəm, limonunu yemirəm. Ona görə necə var, elə gətdim. Yox, yenə şeydən yaxşıdır bu, ən azından. Lap belə super deyil. Nə müqayisə edirsən ki, oyunla müqayisə eləməlisin, bunu ayrıca bir yemək kimi. Belə əgər ayrıca müqayisə eləməlisə, çox da qəşəm deyil. Amma bir tək bu yaxşı görsənir. Bir ət. Yox, yəni ətdən yaxşı görsən. Yox, yəni bu bölüm qəşən görsənir. Düşünmürəm ki, Cəmilə xəmə o qədər qərəzli olacaq, 9 dəxonda ətin birinin içində. Yox, mən qərəzli deyiləm axı. Yox, mən qərəzli deyiləm, mən yəni olanı deyirəm də sizə. Bəyənirəmsə, deyirəm ki, məsələn, mən bunu çox bəyəndim və bunu yiyə bilərəm mən bunu yəndim. Toyuqlar yaxşıdır, amma kartof deyirəm, özü də qəbul edir. Özü də qəbul Dadına baxacaq da, mən də dadına baxacaq. Məndə problem yoxdur, hamısının dadına baxdım. Çünki ən azından verilmiş bir əziyyət var ona hörmət əlməti olaraq. Bəlkə sabah sənin öz günün olacaq, bugün dünən ehtiyatlı davranırsan ki, sonra sənə də üstə gəlməsinlər ola bilər. Yox. Fərq yoxdur, onlar mənim yeməyimi baxmıyor. Mən öz xarakterimdə, o da onların xarakterimdə. Fidan? Kartoflar elə bir ki, işdən gələndə tez bazar hazırlayırsan, ki, necə gəldi, qarışdırmısız, nə yaxşı qızarmayıb. Yəni, mən dedim də, yəni, kartof istədiyim nəticəni almadım. Biz də təbii ki, fikirlərimiz bildirməliyik. Özür deyəsəm, vaxt problemi olub bu günlərin çəkdim. Aslında çatdırdı, bircə əyni dəyişməyə vaxtı qalmadı, qalanlarını çatdırıb. Amma budlar yaxşı görünür, yəni. Maraqlı görünür, yaxşı da qızarıb. Dadına baxıb, qiymət verərəm. Muş olsun. Mən də kartofun bu hissəsinin qızarmış bir dənə hissə görürəm. O qızarmış hissəni görməsəydim, kartofu qızartmış yox, qaynatmışsan sanardım. Həmişə mən yağa tökürəm, bol yağa, yaxşı qızarır. Bu dəfə yeri dar oldu, istədiyim kimi alınmadı. Hətta əlavə kartoflar da soydum ki, bəlkə çatdırsam yenidən bişirərəm. Buna da həmin kartoflar durur, çatdırmadı. Elə başa düşmək olar ki, məsələn, püre hazırlayacaqdın. Qaynatıb qoymuşsan, amma ələ əzməmişsən. Kartoflar ən özümdə bəyənmədim. Budlardakı fast food budlarını oxşayır, hazır satılır onlardan. Görək, dadı necədir? Dadına baxdıq kartofla toyuğun, mən toyuqla kartofa keçməzdən qabıq onu deyim ki, yəni bir kül qabımı, sümük qabımı qoyulmuyor, yəni hamının qabının kənarında sümük, salfet və çox çirkin görsənir, yox? Düzdür. Bilmədim hara qoyum, qoydum bura məcburən, çox hamının qabı, bax, necə çirkin görsənir. Buyur, Fidan, dadı necə idi? Kartof sanki belə buxarda bişib, çox əzilirdi. Ağızda, yəqin ki, indi digər iştəfçilərimiz də bunu deyəcək. Toyuqları əslində görünüşü çox qəşəngdir. Dad da pis deyil, gördüyünüz kimi yarıya qədər yemişəm. Amma şiddir. Yəni, olduqca mən onsuz da duzluğu sevmirəm.
Ama bu olduğundan da şiddi, hem de kartof şiddi. Ama böyle yiyilecek derecededir. Biz deyelim. Aç kalmaz, şükür. Aç kalmaz. Qərəzdi Cəmilə deyirsən bayaqdan ki, Cəmilə qərəzdi, Cəmilə qərəzdi. Artıq ləqəb kimi qalır ve Cəmilə qərəzdi. Yok, mən qərəzdi olsam onu da yeməzdim de. İki bu deyim artık. Yani mən qərəzdi olsaydım yeməzdim. Düzdür, yedim de. Bəyəndim, yedim. Peki biz qərəzdi dedik deyə yediniz. Yok, hayır, qəti sürətdə. Yok, yok, qətiyəm. Mən bəyənmədim, şey yemirəm. Heç vaxt. Məsələn, kartof hoşuma gəlmədi. Bir dənəsini baxdım dadına, tam bəyənmədim, ona görə yemədim. Zaten kartofla bağlı özüm də. Hə. Amma bu bəyəndim, yedim. Yağlı idi, düzdür, duzsuz idi. Yağı az ola bilərdi, yaxşı olardı az olsaydı. Duzsuz mən sevirəm. Mən az duzlu yeməkləri çox sevirəm. Ona görə mənə uyğun idi. Mərdan buyur. Bu da çox ləzzətli idi həqiqətən. Hətta sən iki bu. İki dənə yedim. Yani ben yalan yok, çok hoşuma geldi. Hı-hı. Ama kartof yok, yani o değildi. Buharda pişip, ya kaynadılmış bir tadı var idi ama kızardılmış. Ve çok şirin idi kartof. Mesela ilkleri yaşadık. Hadi ben de mesela Cemre Hanımgil'de yemeğin altı yanmıştı ama suluydu. Neter bir şeydi. Burada da suluydu ama kızarı ben. Suludu, kızarı. Ben buna ilgit anlayabilirim. Bunu ne cevabı bir imkansız mı? Yani 10 kal verebilir bu imkansız başardığınızı. Yemeğine değil de imkansız başardığımıza. Bu çok hoşuma geldi ilgiten ama kartof yok yani. Hatta ondan kartof barısına hem fikirim. Ben de bunu beğendim. Bakmayarak ki bir tane yemişim. Ama kartofu elə necə ki görünüşünü baxdım ki qaynadılıb sanki püre hazırlayacaqsan. Hələ dadı da indi. Sanki püre üçün ayırmışsan, prosta unutmuşsan püre eləməyi. Yemək süfrəmizi yığışdıraq, keçək çay süfrəsinə. Çay süfrəsində isə könüldə hazır puding. Könülün hazır pudingləri artıq masada hazırdır. Cəmilə hazır pudingdir de, ad üstünde hazır pudingdir. Yani gözlüyordun ki belki nəsə fərqli eləyəcək, bəziyəcək, dekor ya neyse azından yanında. Ama yani elə hazırdır dediğin kimi. Hatta elə hazırdır. Mən elə düşündüm, heç olmasa en azından nəsə bir qoz, fındıq, nə deyirlər ona? Rəndədən keçirdik. Tozunu. Sadəlik güzəllikdir deyib, mən də tam sadə olaraq sizə təqdim etdim. Kokos və struçka deyirlər de, ondan da deyirlər. Könül xanımda her şey bir sözü var. Hə. Mən də gözləyirdim, heç olmasa bir çiyələk olsun, nəsə bir maraqlı bir meyvədən dekor. Bak, meyvə də olmaz. Sunu adi təqdimat, bir fərqli olsun, adi yəni puding. Sadəlik gözəllikdir deyib, dediyində dayanır. Hansı ki, dünən sadəlik gözəlliyə qiymət vermədi ki, sadədir. Hmm. Gözəllik deyib, yoxsa gözəllik qiymət vermiş. Bir də mən çox ədalətli olduğumu düşünürəm. İnşallah elədir. Çünki ən azı bugün var idi. Hə, bugünə görə ədalətli davrandın ki, sənin günündə sənə də ədalətli davransınlar. Çünki həmin vaxt həm də Cəmilə xanımı düşünürdüm ki, Cəmilə xanım daha yaxşı şeylər bizə təqdim edəcək. Rəqib olaraq onu görürdüm, Evdar xanım da. İndi rəqib görmürsən. Xeyr, indi görmürsən. Amma bayaq dedi ki, Mərdan, könül dedi ki, bir dənə Mərdan özümə rəqib görürəm. Heç Fidan səni də rəqib görmür. Onun da açıqlaması var idi ki, çünki Mərdan bir müddət tək yaşayıb deyə, özü pişirib, özü yeyib deyə. Bəlkə yaxşı pişirər. Fidan özü pişirib özü yeməyib düşünürsən heç vaxt? Fidan maması pişirib o yeyib kimi durur. Harda? Var, üzündə yazılır, ya, alnında yazılır. Yani, o şeyi hiss elədim də yəni. Nəsə narazıdır hanım, Mərdan? Sadə, normal. Hazır. Hazır, hazır. Hazır, hazır. Hazır sözü, hazır sözü. Hazır sözün əslində bu, bugün, belə deyim də, burada yaratma... Sloganı. Şey mən oldum, birinci mən dedim məndən sonra. Hazır. Bilmiyorum, dadına baxaq da. Hazırı da pişirmək. Hazırlamaq da bir məharət tələb edir, hə? Mərdan ben mesela ilk defa hazırlayanda yandırmışsın ya, hazırlaya bilməmişim. Siz mənim yadımdan çıkmışsın ama. Yani baxaq dadına da, yani bilirik artık dadı nədir. Çünki bu hazırı hamımız alıb hazırlamışıq. Dadını da bilirik ama yenə də baxaq. Cəmiləyi nəzərə alıb ona yaşıl çay verə bilərdi. Çünki amma bir məsələmiz var da, qonaq umduğunu deyil, bulduğunu yer. Ona görə də çay olaraq mən qara çay düşündüm. Əslində pudinglə də çay getmirdi. Amma bir dənə də mən o məsələbə bir əlavə
eləyim ki, o qonaq üçün deyim, o qəfil gələn qonaq üçündür. Yəni, xəbərli gələn qonaq elə umudunu yiyər. Mənə bu tərəfi sərf edir. Siz sərf edərdiniz, nə edirsiniz? Mən də başa düşürəm sizə, amma ki, mən dünən qeyd eləmişdim ki, mən qara çay içməm. Özünüz də görürsünüz ki, mən özümü qara çay süzməmişdim. Ən azından, dünənki üstünə çox getməyə görə könlünü ala bilərdin yaşa çayına. Kömək xanım, yaxşı idarə elədiniz, yola verirsiniz bizə. Yaxşı yola verirsiniz. Bəncə də. Amma düşünmürsünüz. Ən azı gərgin olduğum gərginliyi sizə yansıdıb, sizi linç etməyə çalışmıram, yəni xoşladığınız budur. Əslində, siz mənə söz atırsınız. Yəni, qonağımsınız, gülə-gülə iradlarınızı qəbul edirəm, yəni bu özü də böyük bir şeydir. Elə isə yığışdıraq bu hazır pudingi də, çünki əyləncə hissəmiz var. Görək bizi əyləndirə biləcək. Könülün əyləncə bölümündəyik. Deməli, maraqlı bir əyləncə hazırlayıb və hədiyəsi də var qalib olana. Könül, başa sal, əyləncə nədən ibarətdir? Əyləncəm oyundur. Oyundur belə bir. Əslində bunu vaxtımız az olduğu üçün mən bunu saçıma taxacam. Buradan təsadüf seçdiyim kartı bura keçirdəcəm və bir-bir siz mənə başa salacaqsınız. Kartlarda belə sözlərdir. O sözləri şəkillər. Saçına taxır bunu şəkillərini izah edir. Biz də ona başa salırıq. Tapsa kimin başa saldığını tapsan, o adam qalib olur. Əgər iki adam tapsa, təzədən bir də o ikisindən oynayır. Başlayaq. Çanta, meyvə, şiyələr. Kart, gümüş. Bu çiçələr tümüş qalmış, işdən gəlmir. İki söz, bir söz, çəkic, vurma, usta. Deməli, bu əyləncəli oyunumuzun qalibi Cəmilə oldu. Heç birimiz 20 saniyə vaxtı yəni ayarlayıb sözü başa sala bilmədik və yaxud da könül başa düşmədi, amma Cəmilə başa saldı, könül də başa düşdü. Ona görə də qalib Cəmilədir. Buyur, hədiyəmi təqdim eləm. Təşəkkür edirəm, çox sağ olun. Və elə indi fikirlərini alım iştirakçıların. Əyləncə bölümü necə? Bəyəndin əyləncəni? Ha, mən çox bəyəndim. Maraqlı idi. Fidandan soruşmaq istəmirəm. Hirsindən hirsi odurub. Əslində, sən deyəsən, oyunda bəxtin gətirmir. Dünən deyilə oyun başlayan kimi ı hərfi ilə uduzlu çıxdı, heç oynaya bilmədi. Dünənki elədiyimə görə çox peşmanım. İndi də yenə oynaya bilmədi. Oyun, indi bilmirəm. Bəyəndin ümumilikdə oyunu? Əslində, maraqlı oyun idi, yəni kənarda. Oynasaydın, maraqlı oyun idi. Oynasaydın, maraqlı oyun idi. Cəmilə oyunu bəyəndim. Oyunu çox bəyəndim, çox xoşuma gəldi, çox əyləndik, maraqlı idi. Mən də öz adımdan deyim, mən də bəyəndim, əyləndik, əyləncəli oyunu idi, maraqlı idi. İndi hamımız birlikdə gedirik səs verməyə, bugünkü yediyimiz yeməklərə, şirniyyata, hazır şirniyyata və maraqlı əyləncəyə səs veririk. Onu da qeyd edeyim ki, marketlərdə Golden Crown kərə yağını rahatlıqla əldə eləmək üçün məhsulun koduna diqqət etməyiniz kifayətdir. 942 barkodu məhsulun Yeni Zelandiyada istehsal olunduğunu bildirir. Onu da qeyd edeyim ki, Yeni Zelandiyada rəsmi olaraq heyvanların qapalı şəraitdə saxlanmağı qadağandır. Ona görə də heyvanlar açıq havada, yaşıl otlaqlarda gəzirlər. İl boyu yağışlı olan Zelandiyada təbii ki, inəklər də yaşıl otlarla qidalanır, saf yağış suyu içirlər. Bu cür inəklərin südündən alınan kərə yağının dadını özünüz təsəvvür edirsiniz. Yeni Zelandiyanın kərə yağları dünyada ixrac üzrə birinci yerdədir. Hamı bilir ki, plovun dadı qədər görünüşü də önəmlidir. Xanımlar istəyir ki, düyü dəndən qalsın, yapışmasın. Aşrafi düyülərində siz bu problemlə qarşılaşmayacaqsınız. Nə dərəcə plov bişirməyi bilməyən xanım olmalısan ki, aşrafi düyülərini yapışdırasan. Aşrafi düyülərini bişirərkən həcmi və ölçüsü dəyişmir ki, bu da basmati düyülərinin ən üstün tərəfidir. Aşrafi düyüləri özünə məxsus xüsusiyyətləri ilə artıq istehlakçıların rəğbətini qazanmışdır. Birinci makaron supundan danışmaq istəyirəm. Elə masada dediyim kimi də makaron supu deyildi, makaron sousu idi. Çünki kartoflar da sous formasında, özünün də suyu çox az yağlı. Yəni, bildiyin çörək batır ye sous, makaron sousu.
Dadı yaxşıydı, nə olsun, amma ki, yəni qonaq qabağına çıxarılası, ümumiyyətlə qonaq qabağına o makaron şorbası çıxartmaq da heç düzgün deyil. Ona görə də şorbasına verdiyim qiymət. Orada Xəyali xanım qeyd elədi ki, bu şorba deyildi, bu makaron sousuydu. Ondan sonra biraz ət qatıb sous eləsəydi, daha belə deyərlər, abırlı olardı, üzə çıxalı olardı. Yəni, mən şorbama söz edirdi, amma özü də bir şey pişirməmişdi. Ona görə də ona verəcəyim bal 1. Həqiqətən də çox xoşuma gəldi Könül xanımın qarşılamağı. Masa gözəl idi, daha donanımlı idi. Ən azından bugün ac getmirik. Qiymətə gələndə də supa verəcəyim bal 5. Yəni, belə yeyilə biləcək dərəcədə idi. Təbii ki, qonaqlar üçün seçilmiş bir şorba deyildi. Ona görə şorbaya verə biləcəyim bal 2. Kartof toyuq qızartması. Toyuğu çox yaxşı qızartmışdı, çox dadlı idi, bişmişdi. Axıra qədər, süminə qədər baxdım, bişmişdi, çiyliyi yox idi. Kartofu amma qızartma deyildi, pörtlətmə, suda qaynatma. Yəni, qızartma adı ilə pürelik, qaynanmış kartof idi. Ona görə də kartof toyuq qızartmasından, xalından kəsərək, yəni, ədalətli, yarı-bayarı qiymət verirəm. Kartofa verdiyim qiymət, kartof toyuğa verdiyim qiymət 5. Kartofu da, toyuğu da bir yerdə hesablayaraq ona verəcəyim xal 2. Toyuq o qədər gözəl idi ki, yəni kartof heç ağlıma gəlmədi. Ona görə ikinci yemək verəcəyim bal. Mən normalda düzdür, duzsuz yeyirəm, amma bu olduqca duzsuz idi. Ona görə də kartof və buda verə biləcəyim bal, qiymət 3. Şirniyyatı puding. Cəmilə demişkən, hazır puding. Yəni, heç bir əziyyət çəkmədən sadəcə qatıb, qarışdırıb, özü hazırlamayıb. Əgər mən onun pudinginə çox bal vermiş olsam, özü şirniyyat hazırlayanlara qarşı ədalətsizlik eləmiş olaram. Ona görə də pudingə verdiyim qiymət yaxşı xal verməsi üçün mənə görə yaşıl çay hazırlaya bilərdim. Bəlkə orada bir xal alardı. Mən ona verəcəyim xal hazır pudingə verəcəyim xal 1. Şirniyyata da gəldiyimizdə şirniyyat hazır pudingi idi. Yəni çox bir əmək yox idi, amma dadı yaxşı idi, dadını bəyəndim. Ona görə də şirniyyata verəcəyim bal 4. Dadlı idi əslində, amma yenə dedirəm, heç bir əmək sərf olunmamışdı, üzərinə heç bir dekor, bəzək əlavə olunmamışdı. Ona görə də sadəcə olaraq hazırladığı kıvamına görə qiymət verəcəm. Şirniyyata verə biləcəyim qiymət 2. Əyləncəsini çox bəyəndim, həqiqətən əyləndik. Uşaq əyləncəsi oyunu idi, amma yenə də maraqlı idi. Ən əsası güldük, biraz başımız qarışdı, rəqabət oldu ki, kim qazanacaq. Ona görə də əyləncəsinə qiymətim 7. Əyləncəsini çox bəyəndim. Yaxşı dedik, güldük, hədiyə də qazandım. Əyləncəsinə isə düzdür, sona qədər mübarizə apara bilmədim, amma əyləncə qismi xoşuma gəldi. Əyləncə qisminə də verəcəyim bal 7. Hər halda kənardan çox maraqlı görünürdü əyləncə, ona görə Könül xanımın seçdiyi əyləncəyə verəcəyim qiymət. Könülün gərgin günü bitdi. Necə keçdi günün, gözlədiyin kimi, yoxsa daha çətin, yoxsa daha asan? Çox asan keçmədi. Əslində çox gərgin idim, amma bunu qonaqlara yansıtmamağa çalışdım. Dünəndən həqiqətən artıq gərgin idim. Səncə qonaqların səndən razı getdi? Məncə əyləncədən sonra razı. Çünki ac qalmadılar, yedilər, əyləndilər. Məncə yaxşı idi. Finalda daha
kəsin danışa biləcəm. Çünki Mərdanın da süfrəsini görəcəm, qonaqpərvərliyini və əyləncəsini. Məncə, Fidan xanımın da. Məncə sən sabahdan artıq kəsin danışacaqsan, çünki bugün öz günün bitdi. Bəli. Bugünü gözləyirdin ki... Bəli. Əslində dünən Cəmilə xanım fikirləşdi ki, mən çox sərt danışmışam. Amma əslində elə deyildi, ədalətlə danışmışdı. Sabahdan daha sərt. Mənim üçün oyun sabah başlayacaq. Bugün isə könülün günü bitdi. Sabah Mərdangildə qonağıq. Özünə rəqib Mərdanı görən könül. Görək sabah Mərdanın evində necə davranacaq. Sabah Mərdangildə görüşmək ümidi ilə. Bir gün sizdə, bir gün bizdə.